Sabunçu rayon Vişnovka bağlarında giriş hissədə 6 sot torpaq sahəsində kubcalı 4 otaq həyət evi satılır. Ümumi yaşayış sahəsi 185 kvadratdır. Qarşısında eyvanı, həyətdə besetkası və hovuzu da var. Ətrafı da tam yaşayışdır. Evin dörd bir tərəfinə keçid mümkündür. Həyət qapısı jalüz qapıdır. Qiymət 258 min manat. Hovuzu, besetkası və evin arxa hissəsində də kombi damı və hamam sanitar qovşağı var. Ağac və güllər də əkilib. Ümumi yaşayış sahəsi 185 kvadratdır. Və bura evin dəhlizi, tavan hündürlüyü 350-dir, yeri stoldur. Sol tərəfdə mətbəx yerləşir, eyvana çıxışı var, mətbəx mebeli də quraşdırılıb. Qiymət 258 min manat, sənəd kubcadır. Sol tərəfdə bir otaq, ara kəsmələrinə də qoşadaşdır. Dəhlizin sonunda solda ikinci yataq otağı, hamam və sanitar qovşaq. İkisi birlikdə aksesuarları və duş kabini quraşdırılıb. 6 sotda inşa olunub, ümumi yaşayış sahəsi 185 kvadratdır və üçüncü otaq. Hamam və sanitar qovşaq bu yataq otağının daxilində yerləşir. Və qonaq otağı. Qiymət 258 min manat, sənəd kubcadır, 6 sotda inşa olunub.